Değerli izleyicilerim, Allah'ın salamı olsun sizlere. Mərkəzdə, icra hakimiyyətinin yaxınlığında, mərkəzi poçtun yaxınlığında, tam mərkəzdə. Yolla da məsafəsi, belə deyim, 80 metr, 100 metr və belə olar, 120 metr maksimum, dəqiqliklə sizə deyirəm. 2 mərtəbə, 4 otaq, paket, kupça, ipotekiyada yararlı. Cəmi cümlətanı 108.000 manat. İndi isə videonu izləyin. Evimizin həyəti yoxdur. Bax, giriş hissəsidir, zəhmət olmasa göstər. Bax, girişdə belə pirxojamız yığılıb. Bax, sağda da gördüyünüz kimi. Başlayaq, bax, buradan gəl. Birinci mərtəbə ümumilikdə istiponla təsis olunub. Hamam sanuzel daxil olmaqla. Bu bizim mətbəx hissəmiz. Bax, evimiz yeni təmirdən çıxıb, təmirdən sonra evimizdə yaşayış olmuyor. Bu hissələrdə hər biri də istipoldur. Bu da bizim qonaq otaq hissəmiz. Evimizin həqiqətən təmirinə söz yoxdur. Belə geniş qonaq otağımız mövcuddur. Qalxırıq, ikinci mərtəbəmizi sizə təqdim edim. Burada da bizim qladovkamızdır. Oranı açıb göstərmirəm. İkinci mərtəbəmiz, belə deyim, otaqların quruluşu biraz fərqlidir. Hol hissəsi, bax, bu formada düz gəlir. Cəbala, diqqətlə məni izlə. Bax, bu düz gəlir. Amma bu bir hissələr, otaqlar biraz, bax, belə meyilli fason gəlir. Bax, belə. Otaqların ölçüləri genişdir. Bir otağımız, bu bizim, bax, belə geniş. Bir otağımız, bu da bizim belə yenə də geniş, üçüncü yataq otağımız. Evimiz ümumilikdə 4 otaqdan ibarətdir. Tamı-tamına mərkəzdə yerləşir. At heykəlinə yaxındır, icra hakimiyyətinə yaxındır. Çox gözəl bir yerdə yerləşir. Kvadratı da hardasa 130 kvadratdır. Paket kupçadır. Torpağın da kupçası var, evinin də kupçası var. Cəmi cümlətanı 108.000 manat. Allah alana da, satana da xeyir versin inşallah.